Zakir Həkim, bugün də bir statistika təqdim elədi. Eyni zamanda ötən gündə mən xatırlayıram, biz bildirdik ki, artıq Şimali Koreyada koronavirus yoluxaların sayında bir rekord göstərici qeydə alınıb və həm yeni ölkələrdə koronavirus peydə olur, eyni zamanda digər ölkələrdə də artımı müşahidə eləyə bilirik. Yəni, səbəb nədir? Koronavirusun, hətta belə deyək, pandemiyanın bitməsini biz gözləyirdik, amma fərqli xəbərlər gəlir. Nə ilə əlaqələndirək? Mən hər bunu bəhs edirəm. Yəni, dünyadan koronavirus təmizlənməyəcək. Yəni, bunu gözləyiriksə, səhv edirik. Yəni, dünyadan koronavirusun təmizlənmə ehtimalı yoxdur. Pandemiya, bəli, bir müddətdən sonra pandemiya anlayışının aradan qalxmasını gözləyirik biz. Amma hal-hazırda rəqəmlər, bəli, bəzi ölkələrdə xüsusən ciddi şəkildə artmağa davam edir. Amma biz burada artan rəqəmlərə deyil, sadəcə olaraq, nə qədər xəstəyə, nə qədər ölüm və yaxud da nə qədər xəstəxana yerləşdirmə faizi var, bu bizim üçün çox önəmlidir. Çünki biz hal-hazırda koronavirusun verdiyi fəsadlar, verdiyi ciddi yan təsirlər qrip virusundan da çox da ağır səviyyədə deyil. Hal-hazırda ölkəmizdə də ciddi şəkildə bir əhalini testə tutmuş olsaq, bizə də rəqəmlər rahat şəkildə 5000-6000-nin üzərində gələr. Niyə? Çünki artıq koronavirus simptom verməyən normal qrip virusu halındadır və bizim də artıq bu rəqəmlərin yüksək səviyyədə olması o qədər də qorxuducu bir durum deyil. Çünki xəstəlik ciddiyyətini itirib, xəstəlik artıq bütün bəşəriyyət həm vaksin sayəsində, həm də virusun özünün mutasiyaları sayəsində bu bəla ilə tanışdır. Bədənimiz artıq bu virusu tanıyır. Ona görə də bundan sonra koronavirusun bəşəriyyəti təhlükəyə salacağını düşünmürəm mən və pandemiya anlayışının da aradan qalxması, yəni ola bilsin biraz daha Ümumiyyə Səhiyyə Təşkilatı pandemiya anlayışını aradan qaldırmasın, amma istər-istəməz o qorxuducu, o təhlükəli mənzərəni bir daha yaşayacağımızı düşünmürəm mən. Bir sualda biz koronavirusla bağlı çox danışmışıq, çox müzakirələr aparmışıq. İndi də bu xüsusi detalı vurguladıq, amma dünyanı narahat edən başqa bir xəstəlik də var, meymun çiçəyi və Ümumdünya Səhiyyə Təşkilatı qeyd elədi ki, dünyada artıq təsdiqlənmiş 780 meymun çiçəyi virusuna yoluxmuş şəxs var və demək olar ki, 3 qatına keçid alıb, yəni 3 qat artıb bu virusa yoluxanlar, deyəsən, sürəti də bir az artıb, biz bunu hiss eləyirik. Son araşdırmalar, məlumatlar nə deməyə əsas verir meymun çiçəyi ilə bağlı? Koronavirusu kölgədə qoyacaq, yoxsa elə bu cür stabil davam eləyəcək? Hal-hazırda təşkilatının bu virusda biraz gərginlik yaratma səbəbi bu idi ki, bəzi insanlarda pozitiv çıxan insanlarda, yəni yoluxmuş insanlarda digər meymun çiçəyi virusu xəstəliyinin təmas hekayəsi yoxdur. Yəni biz bilirdik ki, yəni normal klasik bilinən məlumat budur ki, yəni meymun çiçəyinin daha əvvəlki yayılma regionlarında bizim bildiyimiz məlumat buydu ki, meymun çiçəyi çox yaxın təmas nəticəsində yoluxdurur insanları və bu da bizim bu hal-hazır üçün qorxumuzu biraz daha azaldırdı. Niyə? Çünki deyirdik ki, koronavirusun bu qədər sürətlə yayılma səbəbi hava damcı yoluyla yoluxması idi. Çünki insanlar istər-istəməz bir ortama gəldiyində arada məsafə, bir metr yarım məsafə varsa, digər insana bunu yoluxma ehtimalı yüksək idi. Amma meymun çiçəyində isə biz deyirdik ki, təmas lazımdır ki, bu xəstəlik bir sonrakına keçsin. Amma paralel araşdırma nəticəsində göründü ki, bəzi insanlarda pozitiv vakalarda, pozitiv xəstələrdən meymun çiçəyi xəstəliyinin təmas yoxdur. Bu da biraz istər-istəməz Ümumdünya Səhiyyə Təşkilatını tədirgin elədi. Biraz daha bu barədə ciddi düşünmələrə başladılar. Çünki bunun da hava damcı yolu ilə yoluxdurma ehtimalını doğurur. Amma yenə də çox pessimist danışılmaq lazımdır. Çünki bu virusun çox ciddi şəkildə yayılmayacağını düşünürük biz. Bu virusun kontrol altına almaq daha rahat olacağını düşünürük. Çünki, misal üçün, bir koronaviruslu xəstə heç bir simptom verməsə belə yoluxucuydu və biz başqa bir adama keçirdə bilərdik xəstəliyi. Amma meymun çiçəyində isə vəziyyət o deyil. Meymun çiçəyi insan istər-istəməz, zaten bunun ən əsas şeyi bədəndə olan səpkilərdir və istər-istəməz bədəndə olan səpkili insan gördüyümüz anda biz onu təzir etmək daha rahat
olacaq. Və xəstənin gedişatına görə hal-hazırda ölüm ehtimalını demək olar ki, çox-çox aşağı səviyyədə göstərir və günü-gündən də, yəni, ola bilsin ki, hal-hazırdakı vaka sayıları son bir həftədə 3 qat artış göstərir, 780-lərə qədər bir yüksəlmə var və Ümumdünya Səhiyyə Təşkilatı ola bilsin ki, vaksin məsələsi üzərində, çiçək vaksinini bildiyimiz gibi, çiçək vaksini 80%-ə qədər bu virusa qarşı qoruyucudur və ona görə də hətta aparmış araşdırmalarda çiçək vaksini vurulan insanlar daha çox 40 yaşından yuxarı insanlar olduğuna görə, yəni onlarda xəstəlik çox-çox daha yüngül keçirdiyini görürük. Ola bilsin ki, önümüzdəki günlərdə rəqəmlərin biraz daha artması bizə vaksin məsələsində gündəmə gətirə bilər. Amma hal-hazırda ölkəmizdə aparılmış ciddi epidemiolojik tədbirlər nəticəsində hal-hazırda ölkəmizdə hər hansı bir meymun çiçəyi xəstə ilə rastlanışılmadı və yenə də tədbirlər davam edir. Yenə də mütəmadi araşdırmalar, mütəmadi yoxlanışlar davam edir. Məsələni də sizdən soruşaq. Quru sərhədləri ilə bağlı uzun müddətli son 2 ayda bəlkə də gözlənilən xəbərdir, iyuna gözlənildi. İndi isə deyilir ki, bəlkə iyulun 1-dən bu qərar verilə bilər və quru sərhədləri açılar. Siz belə söz-söhbətləri eşitməmisiniz ki, nə gözləyək? Önümüzdəki həftə bununla əlaqəli müsbət cavablar bizi gözləyir. Yəni, böyük ehtimal önümüzdəki həftələrdə artıq bu qərarda aradan qaldırılmış olacaq.